Salam əziz izləyicilər. Bugün sizə Ramilə xanımı təqdim edəcəm. Ramilə xanım bizə müraciət edəndə hər iki gözündə orta dərəcəli miopiya var idi və uzağı zəif görmədən əziyyət çəkirdi. Dünən icra etdiyim ekzam lazer əməliyyatından sonra bugün 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Ramilə. Mənim 40 yaşım var. Miopiyadan əziyyət çəkirdim, uzaq görmədə çox əziyyət çəkirdim. Mənim bir tanışım Gülşən xanım məsləhət gördü mənə. O da Gülşən xanımla əməliyyat olmuşdu. Çox razı qalmışdı. Məsləhət gördü və mən də Gülşən xanıma müraciət elədim. Dünən əməliyyat olundum. Çox məmnunam, süper. Çox razıyam. Sizə tövsiyə edərdim müraciət etməyə. Siz də razı qalarsınız.